Videoya keçməzdən əlbə kanala abone olmağı ve videonu beğenmeyi unutmayın. İyulun 30-u gün orta saatlerinden itibaren Ermənistan Silahlı Qüvvələrinin bölmeleri Dövlət Sərhədinin Kəlbəcər ve Laçın rayonları ərazisində yerləşir. Azərbaycan ordusunun mövqelerini müxtəlif çaplı silahlardan intensiv ateşə tutub. Axaraz haber verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, bölmelerimiz tərəfindən görülən adekvat cevap tədbirləri nəticəsində qarşı tərəf. Bundan əvvəl iyulun 30-u səhər saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri Dövlət Sərhədinin Basarkeçər rayonunun Yenikənd yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən, Azərbaycan ordusunun Kəlbəcər rayonunun Dəmirçidam yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Ordumuzun bölmələri tərəfindən görülən adekvat cavab tədbirləri nəticəsində qarşı tərəf susdurulub. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.